Salam əziz izləyicilərim, necəsiniz? Kanalıma xoş gəlmisiniz. Səhər atam təzə bulka almışdı, onu yedim. Əynimi dəyişib, çantamı götürdüm, gedirik binəylə Sədrəliyə. Budur nənəmlə mən, nənəmlə ikimiz gedirik. Çatdıq, ən birinci binəyə gedəcəyik, sonra Sədrəliyə. Burada artıq evə qaydırdıq. Yeni yol çəkimsin üçün nə almışıqsa hər birini sizlərlə bölüşəcəm. Evə gedən kimi. Belə bir dikcəkdə gül mənə hədiyyə olunmuşdu. Evdə çəkməyi unutdum. Yaxşı ki, maşında göstərmişəm sizin üçün. Nənəm üçün belə dəri, qəşəng ayaqqabı aldıq. Bunu binədən almışıq. Mağazanın adı tam dəqiq heç yadımda deyil. Yəni, P ilə başlayırdı adı. Elit tərəfdən girişdəydi. Adı yadımda həqiqətən deyil. Bu ayaqqabı dəridir, təmiz dəri. 135 manatdan səhv eləmirəmsə 60 manata düşmüşdü. Biraz da indirim olunub 50 manat aldı bu ayaqqabını. Biz onun müştərisi olduğu üçün. Bunu isə babam üçün almışıq. Qəşəng köynək idi. Öz qiyməti belə satırdılar 20 manata. Bu da indirimə düşmüşdü 15 manata. Bunu da binədən almışıq 15 manata. Rəngi falan çox xoşuma gəldi. Rəngi mən seçdim. Həqiqətən babam da çox bəyəndi. Çox qəşəng material var idi. Sərin saxlayan. Görünüşdə çox gözəldir. Düyməsi sinəsində bir cim var idi. Zamokla. Ütlənmədim. Üzülü sayarsız. Bu koftanı isə bələcə qardaşım üçün aldıq. Qiyməti yadımda deyil və hardan aldım. Bu heç yadıma düşmür. Bunu isə nənəm özünə aldı. Belə qaşlı kofta. Səhv eləmirəmsə 30 manat aldı deyəsən. Təmiz pamukdan idi. Çox yumuşaq, çox sərin bir materialı var idi. Çox bəyəndim. Bunu da nənəm öz üçün aldı. Yenə dediyim kimi qiyməti yadımda deyil. Və rəngini mən seçdim. Nənəm rənginə çox düşdü. Bu rəng çox qəşəngdir. Sərin materialı var. Belə qəşəng idi. Zərlər də var düzənli belə. Mən xoşladım. Gərək hardan almışdım, son videolarında çəkərim. Bir dəfə nə vaxt keçsə çəkəcəm. Amma nənəm özüm üçün şalvar almışdı. Qiyməti 30 manat idi. Çox sərin, çox qəşəng materialı var idi. Həqiqətən rahat. Əynində də çox gözəl qalırdı. İnsanın bir cür köklüyünü də qırağa çıxartmırdı da. Bu da corabdır.
Bunu atam çalmışdı. Uzundu boğazı ve yumuşaktı. Materialı. Bunu ise biri anam içinde, ikisi mənim içindi. Eve getirilen sonra ben bunları çok sevirəm. Yayda, yani evde ben bunu giyinirəm ancaq. Mən corabı heç sevmirəm giyinməyi, yəni evdə. Amma görə bunu alıb giyinirəm həmişə. Bunu isə nənəm öz üçün aldı yaylıq. Üzərində qaşlarımdan buta şəkilləri var idi. Qıranda da belə qaşlar, bəzəklər var idi. Rəngi də çox qəşəng idi. Çox sevdim, nazik belə bir şaldı. Evdə çəkmişəm. Sadəcə bu hədiyyə olunan dipçək. Sadəcə vlog şeklinde çekmediğim için videonu böyle paylaşmalı oldum ki siz de geçen bakın. Adını unuttum, adını bilirdim bu dipçeğin ama adını unuttum. Sonra bir de bu yedim yine. Bu sadeydi ama çok tatlıydı. Sonra üzerinden bir saat falan geçtikten sonra kahdalı yedim. Kahdalı da çok sevirəm herkese. Ama çok tuzsuz yemeyi sevirəm ama herden tuzlu da yerim. Sonra belə bir Mia'nın limonlu sokunu içdim. 1-2 saat falan sonra isə axşama yaxın idi, burada sevirəmirəmsə. Belə bir atlama idim, atlama azmamış dənəm sağ olsun. Yarım saat 40 dəqiqədən sonra belə bir banan yedim. Yarım banam yedim. Sonra babam geçen gilas almıştı. Gilastan da yedim. Akşamüstü anamla çıktık, biraz gezdik. Gəlib evə ayran ilə dönər yedim və belə də günü sonlandırdım. Vlogum 8 dəqiqə 21 saniyə oldu. Daha çalışacağım, daha da uzun edeyim. Bu mənim bir günüm idi. Eğer beğendinizse vlogumu, kommente fikirlerinizi bildirersiniz. Kanalıma abone olmağı, like atmağı, yorum yazmağı unutmayın. Zəhmət olmasa kesin edip short videolarımı da izleyersiniz, beğenersiniz, comment yazarsınız. Çalışaq da abone olaq. İzlediğiniz için teşekkür ederim. Sağ olun. Gələn vloglarda görüşənədək.